Azərbaycan Haqa Daimi Arbitraj Məhkəməsinə Ermənistana qarşı iki dövlətlər arası arbitraj ixtiyası təqdim edib. Qama Info məlumat verir ki, bu haqda Spitik Ermənistana beynəlxalq arbitraj eksperti Sagis Qriqaryan məlumat verib. O bildirib ki, iddiaların məxfiliyi hələ də açılmayıb. İddialardan biri Bəşki təbiətin və təbii mühitin mühafizəsi haqqında bir konvensiyası çərçivəsindədir. Həmin sənəd əsasən Azərbaycan Ermənistanın Qarabağda ekologiyaya vurduğu zərərə görə mühakimə olmasını və zərərinin ödənilməsini tələb edir. O deyib ki, Azərbaycan Həsəriz və Trambondakı mədənlərdə və Laçındakı Qalaça sesinin ətrafında meşələrin kütləvi kəsildiyinə dair sənədlər və sübutlar təqdim edib. Burada kimyəvi çirklənmədən də bəhs edilir. Qəliqaryan onu da bildirib ki, Azərbaycan bu məsələlərə görə Ermənistandan konkret olaraq təzminat tələb edir. Azərbaycan təzminatın məbləğini belə beynəlxalq arbitraj məhkəməsinə təqdim edib. Bu bir haldır. Ancaq Ermənistanın nə qədər təzminat tələb olunduğu hələlik məxfi saxlanılır. Erməni vəkil Azərbaycanın qaldırdığı ikinci iddiadan da bəhs edir. Azərbaycan Avropa enerji xəttiyası sazişi çərçivəsində ikinci iddiyanı 2023-cü ilin fevralında Haqqadaimi Arbitraj Məhkəməsinə təqdim edib. Azərbaycan Ermənistanın regionda mövcud olan su, külək və günəş elektrik enerjisi resurslarından istifadə etməyə imkan vermədiyini, enerji tranzitinin mövcud obyektlərinə, məsələn, Yevlax-Naxçıvanla birləşdirən qaz kemərinə ziyan vurduğunu iddia edir.